Bismillahirrahmanirrahim. İslam dünyasının müqəddəs Qur'an-ı Kerimdən sonra ən dəyərli mədəni irsi və incisi Nəhsül Bəlağədir desək yanılmarıq. Nəhsül Bəlağə Hazreti Ali Aleyhisselamın çıxışları, məktubları və qısa kəlamlarından ibarət olan bir toplumdur, dəyərli bir əsərdir ki, əsrlər öncə İslam dünyasının ən əzəmətli alimlərindən biri olan Seyyid Rəzi Rəhmətullah Aleyh tərəfindən toplanmış və qələmə alınmışdır. Nəhsül Bəlağə mən deyərdim əzəmətli və dəyərli olduğu qədər həm də məzlum bir kitabdır, məzlum bir əsərdir. Ona görə ki, əsrlər öncə yazılmasına baxmayaraq müsəlmanlar tərəfindən dərslər olsun ki, çox az müraciət olunan, bəlkə də müraciət olunmayan bir əsərdir. Hətta dini, elmi hövzələrdə belə bu kitaba lazımı diqqət ayrılmayıb bu günə kimi. Mən düşünürəm ki, Nəhsül Bəlağə elə bir kitabdır ki, zəmanə imamının sözlərini eşitmək, o həzrətin nurani kəlamlarını dinləmək şövqü ilə yaşayan hər bir kəs bu kitaba müraciət eləyə bilər. Çünki çox güman ki, həzrət zuhur eləyəndən sonra elə danışacağı sözlər məhz Nəhsül Bəlağədə olan və həmin məzmunu özündə daşıyan sözlər və kəlamlardan ibarət olacaq. Yəni, bir növ həzrət təzə söz gətirməyəcək özü ilə. Ona görə bu şövqüdə olan insanlar, bu arzuda olan insanlar Nəhsül Bəlağəyə müraciət eləyib, onun marifi ilə tanış ola bilərlər və bu bir növ zəmanə imamının sözlərini dinləmək, zəmanə imamının kəlamları ilə tanış olmaq deməkdir. Nəzərə alsaq ki, əzizlər, insan öz sözləri ilə, öz kəlamları ilə tanınır. Necə ki, Həzrət Əl-Əsəlam özü eləməz Nəhsül Bəlağədə bu kəlamı buyurur ki, Əl-mər'u məxbuun təhdə lisanih, hər kəs öz dilinin altında gizlənib. Yəni, bir insan danışarkən öz şəxsiyyətini aşkarlayır. İnsan danışdığı zaman onun şəxsiyyəti başqalarına məlum olur ki, bu hansı şəxsiyyətin sahibidir. Əgər bunu nəzərə alsaq, elə bilirəm Nəhsül Bəlağə ilə tanış olmaq, o nurani kəlamları nəzərdən keçirtmək, onları müzakirə eləmək özü bir vasitə ola bilər ki, biz dolayısı yolla həm də Həzrət Əl-Əsəlamın şəxsiyyətini tanımış olaq. Yəni, necə ki, insan danışarkən öz şəxsiyyətini başqalarına aşkarlayır, biz Nəhsül Bəlağəni oxumaqla, onunla tanış olmaqla, dolayısı yolla Həzrət Əl-Əsəlamın şəxsiyyətini və məqamını tanımış oluruq və bununla da Həzrətə, öz Mövlamıza olan mərifətimiz müsbət istiqamətdə dəyişə bilər bu işlə. Ona görə bütün bunları nəzərə alaraq qərara gəldik ki, bu gündən etibarən vaxtaşırı olaraq Nəhsül Bəlağədə zəmanəmizdə aktual olan məsələlərlə bağlı, ümumiyyətlə cəmiyyətimizin ehtiyacları ilə bağlı olan kəlamları seçib siz əzizlər üçün oxuyaq və qısa da olmuş olsa izah verək və bununla da nəzərdə tutduğumuz məqsədə çatmış olaq, həm zəmanə imamının bir növ
kəlamları ilə və gələcəkdə eşidəcəyimiz, inşallah Allah hamımıza qismət eləsin, eşidəcəyimiz kəlamları öncədən eşitmiş olaq və həm də bu yolla Həzrət Əl-Səlamın məqamını tanıyaq və həm də öz ehtiyaclarımızı bu kəlamların vasitəsilə aradan qaldırmış olaq, öz ehtiyaclarımıza cavab vermiş olaq. Allah inşallah hamımızı İslam marifini öyrənməkdə və bu marifə əməl etməkdə müvəffəq eləsin. Və səlamu aleykum, rəhmətullah və bərakatuh.